ailədə iki uşaqla bacarmaq olmur. Mən elə bir, o mənim öz qüvvəm olamaz. Yəqin ki, bu Allahın mənə verdiyi bir qüvvədir ki, mən o uşaqlarla bacarım. Mən həmi ansambldan başqa rayonumuzun xor kollektivində 1000 nəfər xorun rəhbər olmuşam. Ağdam rayonunda böyük tədbirlərdə, stadionda, beynəlxalq festivallarda 1000 nəfər xora mən idarə dirijoruq eləmişəm. Orada hansı uşaq gəlmirsə, mən baxanda o 1000 nəfər içində deyir ki, sən dünən nə olmamısan. Uşaqların işləmək üçün onların psixoloji, onların psixologiyasını bilmək lazımdır. Mən onları bilirəm. Yəni siz onun hansı bir özünüz bir uşaq gətirsəniz bura, bu uşaq neçə doxuyur, mən onun təvəllətin soruşmadan deyə bilərəm. Onların psixologiyasını bildiyimə görə də hər uşaqla özünün tərzində davranış aparır. Yəni elə uşaq var ki, onunla səssiz danışmaq olar, elə uşaq var ki, onunla yumşaq danışmaq olar. Eləsindən var ki, belə orta danışmaq olar ki, yəni bu uşağın dilini bilmək lazımdır. Mən onları bilirəm, onlarla dil tapıram ki, bu günə qədər birdən olur ki, mən onlara məşq prosesində böyük hissənirəm, onlara ağır söz deyirəm, onları çox çığırıram da, amma onlar onu qəbul edir. Tək müəllimlik eləmirdi. O bizə həm ata kimi, böyük qardaş kimi bütün dərdlərimizi paylaşırdı. Yəni hansımızın nəsəl çalışmamazlığımız olur, məsələn hamısını aradan qaldırırdı. Çox gözəl yəni xasiyyətləri var onun. Xalqın mədəniyyəti onun musiqisi ilə gətirilir, onun musiqisi ilə ölçülür. Bizim də, deyim ki, məsəl üçün, əvəzsiz bir muğamımız var. Tam şəkildə muğam Azərbaycandadır, Azərbaycan muğamıdır. Yəni, onu da ki, gərək biz qoruyaq, saxlayaq. Orayla bağlı hansısa bir kadrlar göstərəndə, vallah elə bildir, adam ürəyindən nətər deyir. Qara qanlar axır da, yəni o günlər, yəni o anlar, o dəqiqələr, orada keçirdiyimiz günlər bizim heç birimiz yadımızdan çıxmaz. Heç çıxmamalı da, yəni onda heç biz, gərək onda bizim, yenə deyirəm ki, nə indiriksə onun hamısı bizə haram olsun. Amma o kadrları görəndə bilavasitə gedirsən orada, təzdən qayıtsan, o günləri bir də yaşayırsan, o anları bir də yaşayırsan. Ona görə bizə çox, amma bir ümidlə yaşayırıq ki, yəni, mən Azərbaycanı orasız təsəvvür edirəm. Ulu önlərimiz bilirdi ki, bunları axtarıb cavanlıqdan gətirmək lazımdır ki, üzülməsin dalı, dayanmasın. Bu həm bizim musiqimizə olan hürmətiydi, həm də bu istedadlı uşaqlara olan verilən qiymətiydi. Bu vacib lazımdır, olmalıdır, davam eləməlidir inşallah. Murad mənim mələ can sağlığı arzu edirəm ki, qoy o Allah'tan ona ömür versin. Yəni, o axtarışlı olsun, yenə bizim istedadları axtarsın, tapsın, itib batmasınlar istedadlar. Murad müəllimə mən bu yolda yenə uğurlar arzu edirəm və mən əlbəttə ki, Murad müəllimə mən minnətdaram ki, yəni əlbəttə ki, o elə bir Qarabağ bülbülləri ansamblı yaradıb və mən də bu sənətə məhz Qarabağ bülbüllərindən gəlmişəm. Murad müəllimə mən uğurlar arzu edirəm. Bundan sonraki sənət yolunda can sağlığı arzu edirəm və inşallah Qarabağımıza qayıdaq.
yenə də inşallah Qarabağ bülbülləri yenə orada doğma Qarabağımızda davam eləsin. İstedadlı uşaqlar gəlsin, həm musiqiçilər, həm ifaçılar, xanəndələr gəlsin, gözəl-gözəl yenə də sənətkarlar yetişsin. Mən ansamblə onu arzulayardım ki, bu ansamblin bülbülləri öz yuvalarına getsinlər. Çox ölkələrinin böyük konsert salonlarında alqışlarla qarşılanan, Azərbaycan xalqının mənəvi sərvəti olan, qanımıza hopmuş, tariximizin yadigarı olan, muğamlarımızı uca tutan Qarabağ bülbülləri ansamblı hələ neçə-neçə zirvələr fəth edəcək, yurdumuzun sevinç müjdəçisinə çevriləcək.